Esselamu aleykum ve rahmetullah değerli izleyicilerimiz. Kanalımıza hoş gelmişsiniz. Bugün inşallah Kur'an-ı Kerim əlifbasında çok farklı bir dersle karşınızdayız. Kur'an-ı Kerim əlifbası bildiğiniz kimi Ərəb əlifbasıdır ve Ərəb əlifbasının 3 cür tertibi vardır. 3 formada tertib olunmuştur Ərəb əlifbası. İndi gəlin görək bu tertibler hansılardır. Birincisi dilçilerin tertibi. Dilçiler hərfləri bildiğimiz əlifba sırasına göre tertib edirlər. Yəni, hər hansı bir Quran-ı Kerim əlifbasında əlifdən başlayıb yə hərfinə qədər qutaran ki, bu sıralama ki var, bu standart sıralamanı dilçilər tərtib edib. Görək dilçilərin tərtibi hansılardır? Bir daha təkrar olsun əlifbamız. Əlif, bə, tə, fə, rim, hə, xa, dəl, vəl, ra, zə, sin, şin, sad, vad, ta, va, ayn, ğayn, fə, qaf, Kef, lem, mim, nun, vav, hə, hərif birləşməsi olan ləm əlif və yə. Bunlar dilçilərin tərtibidir. İkincisi nədir? İkincisi, qiraət aləmlərinin tərtibi. Quran-ı Kerim oxuyan insanlar üçün ən çox vacib olan məsələlərdən biri. Qiraət aləmlərinin tərtibi. Qiraət aləmləri, hərfləri, məxrəzləri etibarilə, yəni tələffüz olunduqları yerlər etibarilə tərtib edirlər. Birincisi, boğaz hərfləri. El huruful halqiyyah ərəbcəsi belədir. Bunlar hansı hərflərdir? Əlif, hə, xa, ayn, ğayn, hə. Təcvid dərsindən də xatırlayaq, izhar hərfləri bunlardır. Sakin nun və ya tənvinin izharla oxunuşu da bu hərflərdən ibarətdir. İkincisi dilçək hərfləri. El huruful hawiyyah. Qaf, kaf. Dilçəyimizə daha yaxın bir yerdən çıxdığına görə belə adlandırıb. Qaf və kəf hərfləri. Üçüncü, çənə ortası hərfləri. Əl-hurufu şəcriyyə. Cim hərfi, şin hərfi və yə hərfi. Fikir versiniz, üst damağımızın təxminən ortalarına toxunur dilimiz. Ona görə belə adlandırıb. Cim, şin və yə hərfləri. Dördüncüsü, dil ucu hərfləri. Əl-hurufu əsliyyə. Z hərfi, sin hərfi və sad hərfi. Bunlara safir hərfləri də deyilir. Əl-hurufu safirah. Bu formada da tələffüz olunur, deyilir. Beşincisi, üst damaq hərfləri. Əl-hurufun nət'iyyə. T hərfi, dəl hərfi və ta hərfi. T, dəl və ta hərfləri. Altıncısı, diş əti hərfləri. Əl-hurufu lifəviyyə. Fə hərfi, zəl hərfi və za hərfi. Pəltək hərflərimiz yəni. Yedincisi dil ucu hərfləri. Əl-hurufu zələqiyyə. Bunlar ra, ləm və nun hərfləridir. Səkiz, dodaq hərflərimiz. Əl-hurufu şəfəviyyə. Bunlar bə, fə, mim və vəv hərfləridir. Dokuzuncusu isə həva hərfləri. Əl-hurufu həvaiyyə. Bunun bir neçə adı var. Əlif hərfi, vav hərfi və yə hərfi. Bunlara uzatma hərfləri də deyilir. Əl-hurufu-l məddiyyə. Məddi təbii deyilir. Xatırlayaq, əlifba dərsində hərəkəsiz əlif, hərəkəsiz yə, hərəkəsiz vav özündən əvvəlki hərfi iki hərəkə miqdarı uzadırdı. Bax, bunlar əlif, vav və yə hərflərinin isimləri əl-hurufu-l həviyyə, yəni hava hərflərdir. Məddi təbii deyilir bunlara və yaxud da Cəvf hərfləri deyilir. Əl-hurufu-l cəvfiyyə. Bu formada adlandırılır. Üçüncü tərtibimiz və ən maraqlı olan tərtibimiz riyaziyyatçıların tərtibi. Riyaziyyat alimlərinə görə hərflərin hər birini əvəz edən bir ədəd vardır. Bu tərtibə əbcəd hərf tərtibi deyilir. Əbcəd hərf tərtibi deyilir. Əbcəd hesabı üçün bu tərtibdən istifadə olunur. Fikir verin, 1, 2, 3, 4, 5, 6, 9, 10'dan sonra 10-10 gedir, 90'a qədər, 100'dən sonra 100-100 gedir, 1000'e qədər. Və sıralamamız tamamen fərqlidir. Əlif, bə, cim, dəl, görürsünüz, fərqli bir, qarışıq bir sıralamadır. 1, əlif, 2, bə, 3, cim, 4, dəl, 5, hə, 6, vəv, 7, zə, 8, hə, 9, ta, 10, yə, 20 kef, 30 lem, 40 mim, 50 nun, 60 sin,
70 ayn, 80 f, 90 sadı, 100 qaf, 200 ra, 300 şin, 400 t, 500 th, 600 ha, 700 zel, 800 dad, 900 za ve sonuncu min, gayn hərfləri. Bunların hər bir hərfin qarşılığındakı rəqəmlər, ədədlər bunlardır. Məsəl üçün siz özünüz üçün öz adlarınızı da, öz isimlərinizi də belə əbcəd hesabı ilə hesablayıb bilə bilərsiniz ki, sizin adınızın qarşılığı neçədir? Məsəl üçün Sadiq qarşılığı əbcəd hesabı ilə 195-dir. Bismillah 168-dir. Və yaxud da bəzən görə bilərsiniz, gümüş üzüklər olur, üzərində rəqəmlər yazılır. Sizə maraqlı gələ bilər ki, görən bu rəqəmlər nədir? O, lafzatullahdır, yəni Allah sözünün yazılış formasıdır. Rəqəmlə yazırlar ki, bəzən unudulub ayaq yoluna və yaxud da nantəmiz bir yerlərə girəndə Allah sözü ilə girilməsin. Rəqəmlə yazılır, o formada düşünülüb və belə bir üzük istehsal olunubdur. Bu formada qarşılıq, hər bir hərfin qarşılığını belə hesablaya bilərsiniz əbcəd hesabı ilə. Hərflərin tərtibi dedik ki, 3 cürdür. Dilçilərin tərtibi, ikincisi qiraət alimlərinin tərtibi və üçüncüsü riyaziyyatçıların tərtibi. Allaha əmanət olun. Kanalımıza abunə olmamışsınızsa, kanalımıza abunə olmağı unutmayın. Dərsi bəyənib, yoldaşlarınızla paylaşarsınız. Nəsə bir sualınız olarsa və yaxud da ürək sözlərinizi də şərh bölümündə yazmağı unutmayın. Allaha əmanət olun. Gələn dərslərimizdə görüşmək ümidi ilə.